Hər kəsə salam. Ən son xəbərləri izləmək üçün kanala abunə olmağı və bildirişləri aktiv etmək üçün zilə basmağı unutmayın. Xəbərlərdən hamı xəbərdar olsun. Ermənistanın baş naziri Nikol Paşinyanın oğlu Aşot Paşinyan yenidən tənqidlərə tuş gəlib. Son xəbər azı istinadən xəbər veririk ki, Aşot tez-tez dostları ilə kef məclisi qurduğu Kaskad restoranında görünür. Müştərilərdən biri onun biabırçı görüntüsünü çəkərək sosial şəbəkələrdə paylaşıb. Ermənilər Aşotun vulqar geyimini tənqid edərək onun tüfeyli həyat tərzi keçirdiyini bildiriblər. Xatırladaq ki, bir müddət əvvəl də baş nazirin oğlunun sözü gedən restoranda gizli çəkilən fotoları yayılmışdı. O zaman ermənilər ölkədə artan narazılıq və iqtisadi böhran fonunda Aşotun gənclərlə nümayişkərənə şəkildə kef məclisi qurmasına etiraz etmişdilər. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər.